Videoya başlamazdan əvvəl xəbərdarlıq edim, həssas izləyicilər bu videonu keçsin. Qonaq getdiyiniz qonşunuzun sizə verdiyi şirniyyatın içində insan qanı olduğunu bilsəydiniz, nə edərdiniz? Sizi tarixin ən qorxunc qatillərindən biri İtalyan sabunçu qadın Leonardo Cianculli ilə tanış edim. Leonardo 14 noyabr 1893-cü ildə İtaliyada doğulmuşdu. Anası onun evliliyinə qarşı idi və onu lənətləmişdi. Leonardo bütün ömrü boyu üzərində bədnəzər olduğuna inanırdı və bu inanc əbəs deyildi. O düz 17 dəfə hamilə qalsa da uşaqlarından 13-ü gənc yaşda vəfat etdi. Yalnız 4-ü sağ qaldı. Bu travmalar onu həddindən artıq qoruyucu və batil inanclara, magiyaya meyilli bir anaya çevirdi. Xüsusilə ən böyük oğlu Giuseppe'yə xəstəlik dərəcəsində bağlı idi. 1939-cu ildə İkinci Dünya müharibəsinin başlaması ilə Giuseppe İtalyan ordusuna xidmətə çağırıldı. Oğlunu itirmək qorxusu Leonardonu psixoloji cəhətdən tamamilə çökdürdü. O inanırdı ki, oğlunu qorumağın yalnız bir yolu var: insan qurban vermək. Leonardo fal baxmaq bəhanəsi ilə 3 tənha qonşu qadını evinə çağırdı və onları baltalayaraq öldürdü. Amma ən dəhşətlisi bundan sonra başladı. O cəsədləri qazanlarda qaynadır, yağlarından sabun düzəldirdi. Qurbanların qanlarını isə qurudub şirniyyata qatır və evinə gələn digər qonaqlara çayla birlikdə yedirirdi. Polis ondan şübhələnəndə hər şeyi inkar etdi. Ta ki polis onun oğlundan şübhələnənə qədər. Oğlunu qorumaq üçün Leonardo hər şeyi etiraf etdi. Özü də heç bir peşmançılıq çəkmədən qürurla və xırda detallarına qədər. Məhkəmə ona 33 il cəza verdi və psixiatrik xəstəxanada öldü. Bu gün onun insanları bişirdiyi qazan, balta və digər alətlər Romada Kriminologiya muzeyində sərgilənir. Bu qorxunc hekayənin bütün tükürpərdici detallarını eşitmək istəyirsinizsə, YouTube kanalıma abunə ola və ya Apple Podcast-də və ya Spotify Podcast-də uzun versiyasına qulaq asa bilərsiniz.